Ağcabədidə polis və ailə üzvləri yanaraq həyatını itirib. Ağcabədi rayonunun Hindar qəsəbəsində fərdi yaşayış evində yanğın baş verib. Trendə istinadla xəbər verir ki, Əraziyə Fövqəladə Hallar Nazirliyinin Ağdam və Ağcabədi rayonlarının yanğından mühafizə bölmələrinin maşını və əməkdaşları və Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin xilas ediciləri cəlb olunub. Hadisə baş verən evdə 3 nəfər yanaraq həyatını itirib. Bunlar 1990-cı il təvəllüdlü Miri Firdovsi oğlu Kərimov, 10 aylıq oğlu Günhan Miri oğlu Kərimov və 1994-cü il təvəllüdlü Halə İsa qızı Kərimovadır. Həlak olanlar bir ailənin üzvləridir. Miri Kərimov post-patrol xidmətinin komandiridir. Qeyd edək ki, yanğın söndürülür.